Ağsu rayonunun Ləngəbiz kəndinə yenidən təbii qazın verilməsi münasibətilə toplantı keçirilib. Tədbirdə Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev, Azərqaz İctimai Birliyinin rəhbəri, rayon icra hakimiyyətinin ictimai nümayəndələri və kənd sakinləri iştirak ediblər. Tədbirdə bildirilib ki, 135 abonenti olan Ləngəbiz kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 1528 metr müxtəlif diametrli politilen və ümumi uzunluğu 8937 metr müxtəlif diametrli metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 135 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Tədbirdə çıxış edən kənd sakinləri və ictimai nümayəndələri yaşayış məntəqələrinə təbii qazın verilməsinə görə ölkə başçısına minnətdarlıqlarını bildiriblər. Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev qazın rəmzə açılışını bildirən məşələ alovlandırıb. Gültəkin Əliyeva, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Dünya TV.